Kimse deyəndə ki, biz Azərbaycanın yaxşılığını istəyirik. İnanmayın. Gənclər də inanmasınlar. Bizdən çox bizi istəyən heç vaxt olmuyor və olmayacaq. Xalqımızın tarixi faciələrlə doludur. Biz nəyə görə uzun illər, əsrlər boyu müstəmləkə kimi yaşamışıq? Nəyə görə başqa dövlətlərin tərkibində yaşamışıq? Nəyə görə bizim dövlətçiliyimizin tarixi çox məhduddur? O vaxtda hətta müstəqil dövlətlər olanda onların da imkanları məhdud idi. Belə götürək Azərbaycan Xalq Cümhuriyyətini idarə edə bilmirdi ölkəni. Xarici hərbi missiyaların rəhbərləri qərarlar qəbul edir. Hətta o vaxt qəbul edilmiş birinci bizim dövlət bayrağımız xarici hərbi missioner tərəfindən dəyişdirildi. Ultimatum qoyuldu. Tarixçilər bunu yaxşı bilir. Ultimatum qoyuldu müstəqil dövlətin rəhbərliyinə ki, bu bayrağı siz dəyişdirməlisiniz. Və dəyişdirdilər. Və ondan sonra bax, indiki üç rəngli bayraq təsis edildi. Ona görə hətta o dövrlərdə müstəqillik yarımçıq idi, natamam idi. Bugün əsl müstəqillik dövrüdür. Çünki bugün biz özümüz öz gələcəyimizi müəyyən edirik. Bugün biz özümüz qərarları qəbul edirik. Bugün Azərbaycan xalqının iradəsi Azərbaycanda hökm sürür. Və bugün Azərbaycan dünya miqyasında müasir, öz tarixinə, ənənələrinə sadiq, sürətlə inkişaf edən dinamik ölkədir. Heç kimdən asılı deyilik. Və elə etməliyik ki, heç vaxt heç kimdən asılı olmayaq. Ona görə güclü olmalıyıq, vətənpərvər olmalıyıq, iqtisadiyyatımız güclü olmalıdır, daha da güclü və siyasi iradəmiz yerində olmalıdır.